Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya sülh məramlılarının müvəqqəti nəzarətində olan Şuşaxan kəndi yolunda qeyri-hökumət təşkilatının nümayəndələri, ekofəallar və könüllülərin iştirakı ilə keçirilən etiraz aksiyası davam edir. Oxu24.com xəbər verir ki, əraziyə Azərbaycan Daxili İşlər Nazirliyi daxili qoşunlarının hərbiçiləri cəlb edilib. Onlar aksiya iştirakçılarının təhlükəsizliyini təmin edir. Bu barədə sosial şəbəkədə jurnalist Məhəmməd Türkmən foto paylaşıb.